kitabımızın 66-cı səhifəsində olan tapşırıqları yerinə yetirəcək. Tapşırıq A-ya baxaq. Mətni oxuyun. Sizin üçün maraqlı olan məlumatları qeyd edeyim. Mətnimizin adı çörək ağacıdır. Siz heç çörək ağacı eşitmisinizmi? Yəni, biz bilirik ki, çörəyi dükandan alırıq və ya evdə bişiririk. Amma biz ağacda bitən bir çörək görməmişik. Bəs gəlin görək, bu çörək ağacı necə bir ağacdır? İsti ölkələrdə maraqlı bir ağac bitir. Bu ağac çörək ağacı adı ilə tanınır. Meyvəsi sarı və ya açıq yaşıl rəngdədir. Formasına görə qovuna bənziyir. Qovun uşaqları yemiş deməkdir. Yəni, o formasına görə yemişə bənziyir. Onun tərkibi A və C vitaminləri ilə zəngindir. Ən çox meyvə salatlarında istifadə edilir. Bişərkən ondan çox gözəl çörək ətri gəlir. Ona görə də bu ağacı çörək ağacı adlandırırlar. Bəli uşaqlar, biz burada artıq yeni sözlə tanış olduq. Qovun sözü ilə və qovun sözünün mənası yemiş deməkdir. Tərkib isə, deyir, onun tərkibi A və C vitaminləri ilə zəngindir. Yəni, onun daxili A və C vitaminləri ilə zəngindir. Tərkibi, yəni, daxili deməkdir cümləmizə uyğun olaraq. Yəni, onun bir hissəsi, bütövü, tamı deməkdir. Yəni, tərkibi daxili A və C vitaminləri ilə zəngindir. Deməli, biz qovun və tərkib sözlərini öyrəndik. Bəs yaxşı, burada sizin üçün maraqlı olan məlumat nə idi? Məsələn, mənim üçün maraqlı olan o oldu ki, hətta bu ağacın meyvəsini, yəni çörək ağacını, yəni bu meyvəni bişirirlər. Və ondan çox gözəl ətir gəlirmiş. Bu isə çox maraqlıdır ki, necə bir meyvədir, onu necə bişirirlər və s. Əminəm ki, sizin üçün də bu isə maraqlı gəldi. Tapşırıq B-yə baxaq. Cümlələrdəki səhvləri düzəldərək, çörək ağacı haqqında düzgün məlumatları verin. Gəlin, baxaq. Deyir ki, soyuq ölkələrdə yetişir. Sizcə soyuq ölkələrdə yetişir? Xeyr. Biz cümlənin başında nə gördük? İsti ölkələrdə maraqlı bir ağac bitir. Deməli, çörək ağacı isti ölkələrdə bitir. Meyvəsi tünd yaşıl rəngdədir. Sizcə meyvəsi tünd yaşıl rəngdə idi? Xeyr. Meyvəsi sarı və ya açıq yaşıl rəngdədir. Baxın, sarı və ya açıq yaşıl rəngdədir. Quruluşu qarpıza bənziyir. Biz biraz əvvəl çörək ağacının meyvəsini qarpıza bənzətdi, yoxsa qovuna? Bəli. Deməli, quruluşu qovuna bənziyir. Yəni, ikinci cümlədə yanlışdır. Tərkibi B və D vitaminləri ilə zəngindir. Xeyr. Tərkibi A və C vitaminləri ilə zəngindir. Bəli, biz burada yanlış məlumatları düzəltmiş olduq. İndi isə bunları bilməliyik bölməsinə keçirik. İndi mən sizə bir neçə söz deyəcəm, açar söz deyəcəm. Və siz bu açar söz vasitəsilə hansı mətindən danışdığımı tapacaqsınız. Yəni, hansı mətnə aid olduğunu biləcəksiniz. Həmin açar sözləri. Meyvələr, tərifləmək, mübahisə, bağban. Sizcə bu açar sözlər sizə hansı mətnə xatırladır? Bəli, biz bu açar sözlərlə meyvələrin söhbəti mətnini xatırlayırıq. Bunlar Mən dedim, məsələn, meyvələr, tərifləmək, mübahisə etmək, bağban. Bunlar bizim açar sözlərimiz idi. Bu açar sözlər sizə tez mətnimizin adını xatırlatdı. Mətnlə sıx bağlı olan sözlər açar sözlər adlanır. Açar sözlər mətni daha yaxşı başa düşməyə kömək edir. Məsələn, deyək ki, uşaq dərsi öyrənib və onun yadından çıxır. Və biz onun yadına Həmin mətnin olan bir neçə dənə sözü salırıq və bu yada salmayı ilə uşaq artıq həmin mətn, həmin mövzu yadına düşür və danışmağa başlayır. Tapşırıq çəyə baxaq. Cümlələri köçürün. Bəli, buradakı cümlələri dəftərinizə köçürəcəksiniz. Alt bildirən sözləri göy, əlamət bildirən sözləri sarı, say bildirən sözləri qırmızı,
Hərəkət bildirən sözləri yaşıl rənglə işarə edin. Gəlin baxaq, maraqlı tapşırıq. Deyək ki, siz bu tapşırığı dəftərinizə köçürmüsünüz və burada ad bildirən sözləri göy rənglə işarələməlisiniz. Siz artıq təkrar eləmirəm. Hərəkət bildirən sözlərdən başlayaq. Gəlin. Hərəkət bildirən sözləri yaşıl rənglə işarə edəcəyik. Burada hərəkət bildirən söz hansıdır? Bağban çoxlu qırmızı alma dərdi. Bəli. Burada hərəkət bildirən söz hansıdır? Hansı sözdə hərəkət var? Bəli, dərdi sözündə hərəkət var. Dərdi. Çünki biz dərərkən nə olur? Əllərimiz hərəkət edir. Deməli, dərdi sözü hərəkət bildirən sözdür. Nə dərdi? Nəyi dərdi? Gəlin, başqa sual verək. Birinci, dərdi nəyi dərdi? Kim dərdi? Bağban. Bağban sözü kim sualına cavab verir? Kim sualı? Hansı sözlərə aid idi? Ad bildirən sözlərə və ad bildirən sözləri göy rənglə işarə eləyəcək. Bağban kim? Bağban. Bağban nə dərdi? Nə dərdi? Nə dərdi bağban? Alma dərdi. Və alma da nə? Alma. Nə sualına cavab verdiyi üçün ad bildirən sözdür. Necə alma? Qırmızı alma. Əlamət bildirən sözlərin sualları hansıydı? Necə, nə cür, hansı? Necə alma? Qırmızı alma. Deməli, qırmızı sözü əlamət bildirən söz olduğu üçün biz onu sarı rənglə qeyd eləyəcəyik. Siz altından xətt də çəkə bilərsiniz dəftərdə. Əlbəttə ki, bunları dəftərə köçürəcəksiniz. Çoxlu. Nə qədər? Bəli, biz bilirik ki, say bildirən sözlər neçə, nə qədər, neçənci suallarına cavab verir. Deməli, çoxlu, nə qədər çoxlu? Çoxlu sözü say bildirən sözdür və ona görə də onu qırmızı ilə qeyd edir. İkinci cümləni uşaqlar dəftərlərinə köçürəcəklər və hərəkət bildirən söz tapacaqlar. Tutdu. Nə etdi? Tutdu. Bəli, tutarkən bizim əlimiz, barmaqlarımız hərəkət edir. Deməli, hərəkət bildirən söz olduğu üçün altından yaşıl xətt çəkirəm. Kim tutdu? Leyla tutdu. Kim? Kim sualına hansı sözlər cavab verirdi? Ad bildirən sözlər və ad bildirən sözləri göy rənglə qeyd edirik. Nə tutdu? Kəpənək. Kəpənək nə sualına cavab verir? Deməli, ad bildirən söz. Necə kəpənək? Deməli, biz kəpənəyin əlamətini deyirik. Necə? Alabəzək. Deməli, alabəzək sözü nədir? Əlamət bildirən sözdür. Çünki necə sualına cavab verir? Necə kəpənək? Alabəzək. Necə? İndi də gəlin, həmin kəpənəklərin sayını bilək. Necə kəpənək tutdu? 2. Görürsünüz, neçə sual verdim və neçə sualı verdiyim üçün, deməli, neçə sözü say bildirən sözdür. Arzu birinci səbətə iri göbələklər yığdı. Yığdı, nə etdi? Yığdı, hərəkət bildirən sözdür. Çünki yığarkən əllərimiz hərəkət edir. Kim yığdı? Arzu yığdı. Bəli, arzu ad bildirən söz olduğu üçün kim sualına cavab verir və göy rənglə işarə edir. Kim arzu? Nə yığdı? Göbələklər yığdı. Daha sonra necə göbələklər? İri göbələklər. İri sözü burada əlamət bildirir. Necə iri? Sarı rənglə rəngli idik. Burada səbət sözü ad bildirən sözdür. Səbət nə? Səbət. Deməli, ad bildirən söz olduğu üçün biz göy rənglə qeyd eləyəcəyik. Neçənci səbətə? Birinci. Neçənci sualına hansı sözlər cavab verirdi? Say bildirən sözlər. Birinci, neçənci, birinci. Bəli, indi isə keçək iş dəftərinə. İndi isə səhifə 49-da olan tapşırıqlara baxırıq iş dəftərindən. Çörək ağacı mətninə aid açar sözləri yaz. Bəli, gəlin görək. Nə yaza bilərik? Yaza bilərik ki, A və tərkibi, A və C vitaminləri.
Sonra yaza bilərik ki, qovuna bənzəyir. Sonra yaza bilərik, bişirilir. Salatlarda istifadə edilir. Bəli, artıq mən bu sözləri, ifadələri deyərkən sizin ağlınıza tez nə gələcək? Çörək ağacı mətni gələcək. Deməli, mənim dediyim bu sözlər, birləşmələr, açar sözlərdir. Deməli, tərkibi A və C vitaminləri qovuna bənziyir, isti ölkələrdə yetişir, bişirilir. Deməli, bunlar açar sözlərdir. Tapşırıq B. Suallara cavab yaz. Çörək ağacının meyvəsindən necə istifadə edirlər? Gəlin, baxaq. Burada nə dedi bizə? Çörək ağacının meyvəsindən daha çox salatlarda istifadə olunur. Deməli, yazacaqsınız bura. Salatlarda istifadə olunur. Nə üçün bu çörək ağacı adlanır? Bəli, sizcə bu nə üçün çörək ağacı adlanır? Bişərkən çörək ətri gəldiyinə görə çörək ağacı adlandırılır. Tapşırıq C. Tapmacalarda nöqtələrin yerinə say bildirən sözlər yaz. Tapmacaların açmasını təsvir edən şəkilləri rənglə. Gəlin, baxa. İstifadə ediləcək sözlər 1000, 10, 1, 2. Deməli, bu sözlər nədir? Say bildirən sözlərdir. Bazardan aldım. Bəli, biz bura nəyə qoyacaq? Bazardan aldım. 1 dənə. Evdə açdım. Neçə dənə, uşaqlar? Bəli, 1000 dənə. Sizcə bu hansı şəkildir? Bazardan alırıq, bir dənə olur. Amma evə gəldik, açırıq ki, 1000 dənədir. Bəli, bu nara aiddir. Deməli, narı rəngləyəcəksiniz. İki kürküm var. Bəli, iki kürküm var. 10 qardaşa çatar. Yəni, iki kürküm var. O deməkdir ki, yəni, 2 dənə əlcəkdir, 10 qardaşa, yəni, 10 barmağımıza da çatar. Deməli, bura yazırıq 2, çünki cümlə axı böyük hərflə başlayır. Və i ilə k-nı, böyük i ilə k-nı birləşdirmirik. 2 kürküm var, 10 qardaşa çatar. 10, 10 qardaşa çatar. Bəli, bu isə əlcəkdir. Deməli, əlcəkdə rəngləyirik. Diqqətinizə görə təşəkkür edirəm.